Salam. Bildiyiniz kimi Lalafoda pulsuz olarak yalnız məhdud sayda elan yerləşdirə bilərsiniz. Əgər əvvəl Lalafo Club'da artırılmış elan limiti əldə edə bilirdinizsə, indi o ödənişsiz olmayacaq. Bəs nə etməli? 5-ci və daha yüksək səviyyə kateqoriyada sürətləndirmə üçün ödəniş edin. Artırılmış pulsuz elan limiti 6 ay ərzində reklama sabit cashback və digər üstünlüklər. Həmçinin pul kisənizə əlavə cashback əldə edin. Hansı cashback olduğunu bilmək üçün Lalafo Club loyallıq proqramına daxil olun və öz unikal təklifinizə baxın.